Müdafiə Nazirliyi xəbər verir ki, Ermənistan Silahlı Qüvvələrinin bölmələri iyulun 12-si saat 22:45-dən etibarən İyulun 13-ü saat 00:40-ədək iri çaplı silahlardan da istifadə etməklə Naxçıvan Muxtar Respublikasının Şahbuz və Culfa rayonları istiqamətində müdafiə olunan mövqeylərimizi atəşə tutub. Düşmənin atəş rejimini pozması zamanı əsasən iz buraxan və yandırıcı mərmilərdən istifadə etməsi ara boşluğunda olan 5 hektara qədər ərazinin yanması ilə nəticələnib. Düşmən cavab atəşi ilə susdurulub.